Ben Şamal. Bugün ilmi yanvar hakkında danışacağım. Neyse, cesur videomuzu. Bildiğiniz gibi yanvarın 19'undan 20'sine kesen cete saat 23.30'da Rus koşunları Bakı'ya dahil olmuştur. Hemen cete yüzlerle insan katil edilmiştir. Neçen ete insanlar tankların altında kalıp ölmüştür. 20 yanvar günü Bakı'da 146 insan öldü. 744 insan yaralandı. 841 nəfər isə günahsız həbsə düşmüş. Həmin gecə 80 maşın və 200 ev yanmışdır. Həmin gün təkcə Bakıda yox, Neftçala və Lənkəranda da insanlar qətl edilmişdir. Çalışacağam ki, 26 fevral, yəni Xocalı soyqırım haqqında video çəkim. Şəhidlər ölmürlər. İnsanların qəlblərində yaşayırlar. Sağ olun, salamat qalın.